Sanki özümü nağıllarda kimi hiss eləyirəm. Çünki əyləşdiyim avtomobilin salonu sanki nağıllar aləmini xatırladır. Bax, belə bir maşında uzun yol gedəcəksiniz. Qəşəy, telefonunuzda baxa-baxa və qısa yol eləyəcəksiniz. Gedib ünvanınıza sağ-salama çatacaqsınız. Avtomobilimiz hal-hazırda Sumqayıt Avtomobil Bazarında satışdadır. Özü də neçiyə? Bu maşın sahibi desin ilk əvvəl hardan gəlib və bu vəziyyətdə maşını nə vaxt yığdırdı? Almaniya salam, öncə salamlayıram. Almaniyadan gətirmişik. Bakıda yığılıbdı. Qiyməti də 32 min azəyəm. 32 min manat. Bax, bu gün bazarda alıcılarımız qiymət verirmi belə bir vəziyyətdə olan avtomobilə? Bəli, verirlər. Əsas yəni qiymət verirlər, amma pul sayan yoxdur. Bəli. Neçənci il buraxılışdı? 2008-ci il. 2008. Avtomobilin bugünə olan çətinliklərindən danışaq alıcılar üçün. Nə çətinliyi var? Hal-hazırda elə bir çətinliyi yoxdur. Hər kəs baxır, bəyənir, sadəcə olaraq puluna gəldiyi üçün. Bəli. Yəni bu tam ideal yığıldığı üçün, yəni o pul biraz olan büdcəsinə düz gəlmir. Hər hansı bir saytda varmı bu maşının şəkli? Xeyr. Yoxdur. Bugün bazara satmaq məqsədi ilə çıxmışsınız. Bəli. Ümid edirsinizmi, yəni satacaqsınız? İnşallah. Avtomobildə hansı nə kimi şeylər var, onu qeyd eləyək. Monitor görürük. Bəli. Sürücü və sərnişin üçün, bax burada bir yerdə bir monitor var, kondisioneri var. Bəli, sonra qoşa kondisioneri. Mühərrik nə hansıdır? Mühərrik 646 sadə. Sadə. Bəli. Neçə motor? 115. Yanacağı? Dizeldir. Dizeldir. Bəli. Aha. Burada bir televizor var. Gözəl, qəşəng, səliqəli, dəri oturacaqlar. Neçə nəfərlik gedir bu? 8 plus. 8, üstə gəl 1. Çox rahat, gözəl. 32 min manata valla belə bir maşını almağa da dəyər. Bəli. Bir münasib qiymət desəniz, yəqin ki, bu maşını sizdən bizim izləyicilər alacaq. İnşallah, alacı olursa hər hansı... Bir əli qiymət deyək, problem yoxdur. Problemi yoxdur. Yəni, yox, bəzəyini aldanıb gələrlər, sonra ciddi bir problemi çıxar, onu da eləmirək. Yox, özü bəzəyindən də gözəldir. Hə. Canı da sağlamdır. Sürətlər qutusu 6 pilləli. Bəli, mexaniki ötürücü. Yəni, elə bir ciddi bir zədəsi yoxdur maşının, yəqin ki, sağı, solu sağlamdır deyək də, ön tərəfi arxasını. Bəli, bəli, harada istəyir yoxlada bilər. Mühərrikə də baxaq, izləyicilərimiz tam olaraq görsün və sonda bir əlaqə nömrəsi qeyd eləyək, deyək. Barter təklifiniz varmı alıcıya? Xeyr. Barter də yoxdur. Mühərrik də göz önündə. Sağlam. Bəli, bəli. Neçə vaxtı maşın sizdədir? Yanvar ayından. Yanvar ayından almışsınız. Bəli, bəli. Yekun qiymətli 32 min deyirik. Amma siz real alana neçə satacaqsınız? Son deyir. Ondan bir 300-ə düşərəm aşağı. 300 manat indirim bəli. Olundu. Əlaqə nömrəsini də deyək. 070 619 4910. Maşın bugün satılmasa hara gedir? Balakənə. Balakənə. Baş satılsa Balakənə bir çəkiliş heyətə qonaqlıq olur mu? Olur. Nə olacaq? Qoyun, quzu nə olacaq? Yoxsa? Qoyun onu Balakən mətbəxinə uyğun o biz verəcəyik. Yox, xəmir yeməkləri istəmirəm. Yox, kökəlirəm sonra. Kökəlməyən bir şey deyirəm. Nazlı xanım tez kökəlirsiniz siz. Az yeyin xəmir yeməklərindən. Bu elə yaxşı elə kebabdır. Görmə? Hə. Olsun kebab. Olsun.